Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əməkdar artist Nigar Şabanova efirdə ona evlilik təklif edən hərbçi ilə nişanlanıb. Müğənnə bugün həm mərasimlərinin olduğunu bildirib. Evdə baş tutan məclisdən fotonu Nigar sosial şəbəkədə yayımlayıb. Aylardır hamının sualının cavabını bugün deyib. Hərbçimizə bugün hədə edib. Xüsusi təyinatlı qüvvələrinin gizli həyatıma xoş gəldin. Hər kəs bilir ki, şəklini paylaşmağa icazə yoxdur. Nazlı qaynanam İlhamə ana ilə şəklini paylaşaraq. İnşallah toy şəklimizdə görünər. Hərbçi xanımları artıq mən də sizin sıranızdayım. Allah bizlərə bitməz tükənməz sevgi və güc versin deyə Nigar bildirib.